Soy Production'ın rəhbəri Oktay Əliyev ilə müğənni Kərim Abbasov arasındakı məhkəmə işi başa çatıb. Primetime xəbər verir ki, məhkəməni Kərim haqlı tərəf kimi göstərdi. Bununla bağlı sənətçi məlumat verərək qalib gəldiyini açıqlayıb. Haqq ədalət yenə də öz yerini tapdı. Məhkəmənin qalibi mən oldum. İş icraya göndərildi. Apellyasiya məhkəməsi qərarı mənim xeyrimə çıxardı. Yenə də arzunuz ürəyinizdə qaldı. Siz məni məhkəməyə yox, çalışdığınız kanallarda qadağaya qoymağa davam edin. Sevdiyi işdi qadağa qoymaq. Bəlkə onunla özünüzə rahatlıq taparsınız. Sizə yazığım gəlir. Allah sizi hidayət etsin. Qeyd edək ki, müğənni ilə prodüser arasındakı qalmaqala səbəb Oktay Əliyevin aparıcı qardaşı Elçin Əlibəyli olub. Kərim aparıcı Elçin Əlibəyliyə qarşı işlətdiyi erməni ifadəsinə görə məhkəməyə verilib. İfaçı eyni zamanda Elçin Əlibəylinin onun cinsi əlaqədə olmaq istədiyini iddia etmişdi. Aparıcının ünvanına təhqirlər yazmışdı. Oktay Əliyev Kərimdən 200 min manat təzminat istəyirdi. Ən son xəbərləri Primetime Azın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.